Özünü gənc ruhda hesab edənlər. Gənc sən efirdədir. Aytaç Xəlilova. Gənc xanım bizim bugünkü ilk müsahibimizdir. Daha çox məşhurların portretini çəkən gənc xanım heç bir kursa getməyib. Onun haqqında isə bizim həmkarlarımız Şəfiqə və İlkin daha ətraflı danışacaqlar. İlham pərisi dəqiq var. Önəmli olan onun işləyən zaman gəlməsidir. Aytacın İlham pərisi haqqında heç soruşmadıq, çünki gördüyümüz mənzərə qarşısında buna heç ehtiyac qalmadı. Qəhrəmanımızın 21 yaşı var. O, uşaqlıqdan rəssamlıqla məşğuldur. Maraqlısı budur ki, Aytacın ailəsi onu rəssamlıq məktəbinə göndərmək istəyir, amma müsahibimiz imtina edir. Əslində, rəsim çəkmək mənim əhval-ruhiyyəm də çox böyük bir rol oynayır. Məndə elə olur ki, əhval-ruhiyyəm elə də olmur, mən başlayıram şəkil çəkməyə. Bu çəkdiyim müddətdə gözüm heç nəyi görmürdü, ancaq vərəq, qələmlərim və mən bir də musiqi. Qəhrəmanımız istedadının ailədən gəldiyini deyir. Belə ki, onun atası və bacısı da rəssamdır. Amma onların bu sənətin arxasınca getmədiyini deyən Aytaç, fəaliyyətini mütləq davam etdirəcəyini vurğuladı. O, hər şeyi demir, sadəcə şəklini çəkir. Aytaç Xəlilova hazırda qiyabi şöbədə dizaynerlik təhsili alır. Söhbətimiz zamanı onun haqqında kifayət qədər faktlarla üzləşdik. Bunlardan ən maraqlısı onun ancaq məşhur şəxsləri çəkməsidir. Əlbəttə, bunun bir səbəbi var. Mənə elə gəlir ki, məndə məşhurlar daha yaxşı alınır. Həm də ki, mənim öz əhval-ruhiyyəm olanda mən şəkil çəkəndə məşhurlar daha çox üstünlük verirəm. Kimsə tanışlardan, kimsə məndən xahiş eləsə ki, mənim portretimi çək, mən həmən şəkili çəksəm, o bu yaxşı alınmaya bilər. Çünki mən bunu istəmədən çəkirəm, kimisə xatirinə görə çəkirəm. Və yaxşı alınmayanadır ki, mən uzun müddətli şəkil çəkməyi dayandırıram. Rəsmini çəkdiyi məşhuru oxşada bilmədikdə, Aytaç əməyinə heyfi gəlmədən əsərini atır. Buna baxmayaraq, bir çox məşhur simanı onun kolleksiyasında tapmaq mümkündür. Gələcək üçün əslində elə də planlarım yoxdur. Sadəcə sərgilərimi belə tanıtmaq istəyirəm, insanlara təqdim etmək istəyirəm öz əl işlərimi. Aytaçla bir yerdə bu rəsmi bitirdik. Yəqin ki, bu simanı tanıdınız. Hind kinosunun ulduzlarından olan Ayşvari xanımdır. Müsahibimiz bu işini Gəncsən komandasına hədiyə etdi. Özünə heç kimi nümunə götürməyən Aytaça uğurlar arzu edirik. İlkin və Şəfiqə Bakıdan gənc sən üçün. Bəzi istedadlı gənclər öz istedadlarını gizlədirlər və öz kənarlarına çəkilirlər ki, heç kim onları tapmasın. Amma bizim əməkdaşlarımız onları axtarıb tapırlar və onların istedadını bütün Azərbaycana çəkib göstərirlər. Ona görə də siz də bizə qoşulun və qoy sizi də bütün Azərbaycan tanısın, fəal olun. Ekran aşağısında gördüyünüz ünvanlara yazıb bizə öz haqqınızda məlumat göndərə bilərsiniz. Bu həftə tanıdığımız gənc müsahibimiz Zinətdir. Zinət gənc olmasına baxmayaraq, artıq bir çox arzularını reallığa çevirib. Almaz və Mehdiyə də təşəkkürlər. Kitab böyük bir xəzinədir. Onun yaratdığı aləm isə bu xəzinədən belə genişdir. Sujetimin qəhrəmanı da insan obrazları arasında ayrıca yer tutur. Gənclərin kitablara, bədii əsərlərə marağı çoxdur.
Bugün isə süjetimin qəhrəmanı olan Zinət də belə gənclərdəndir. Gəlin onu daha yaxından tanıyaq. Zinət, salam, necəsin? Salam, çox sağ olun, yaxşı olasınız. Mən Zinət Səki, 19 yaşım var, özüm tələbəyəm. Kitablar haqqında, kitab anlayışı mənim üçün çox böyük bir anlayışdır. Demək olar ki, mən hərfləri tanıyandan, özümü biləndən ədəbiyyatla maraqlanmışam. Elə başlayaq sizin kitablara olan marağınızdan. Hansı kitabla siz başladınız və ondan sonra tamamilə qərar verdiniz ki, həyatınızı kitabsız təsəvvür eləyə bilməzsiniz? Deməli, həyatımda ilk oxuduğum kitab Linda Liratto, Yuxuların İçin Olduğu Yerdə. İkinci sinifdə oxuyarkən demək olar ki, bu kitabı oxumuşdum ilk dəfə. Bu kitabı oxuduqdan sonra kitaba qarşı marağım artdı. Oxuduğunuz kitablarda daha çox xarici ədəbiyyat yoxsa Azərbaycan yazıçılarının əsərlərində üstünlük təşkil edirsiniz? Yəni seçimləriniz necə olur? Deməli, mən daha çox türk ədəbiyyatına daha çox üstünlük verirəm. Bəs hansı romanlardır ki, siz o romanlarsız həyatınızı təsəvvür edə bilmirsiniz və çox sevinirsiniz ki, nə yaxşı ki, bu romanları oxuyubsunuz? Çox gözəl bir sualdır. Mən deməli, ən çox sevdiyim, yəni mənim həyatımı dəyişən, demək olar ki, bütün həyata dair düşüncələrimi dəyişən bir roman var. Xalid Hüseyninin Min Möhtəşəm Günəş romanı. Müsahibədən əvvəl siz qeyd etdiniz ki, roman və şeirlər yazırsınız. Biraz bizə romanınızdan danışardınız. Hansı mövzudadır, nə tipdədir, nə hadisələr baş verir? Məmnuniyyətlə deyərdim. Roman, deməli, adı Canlı Ölülərdir. Əslində, bu Canlı Ölülər adını deyərkən hər kəs belə təəccüblənir ki, bu yəni, nə tipdə bir romandır, Canlı Ölülər nə deməkdir. Deməli, romanım 3 hissədən ibarətdir. Biraz qısa məlumat verəcəm. 3 hissədən ibarətdir. Hal-hazırda həmin romanın üzərində işləyirəm. İnşallah tezliklə qurtarmaq üzrəyəm artıq romanı. Romanım böyük bir sevgi haqqındadır, böyük bir eşq məhəbbətindən söhbət gedir. Həmçinin siz özünüz də, özünüz necə kitab sevərsinizsə də, digər gənclər də ətrafınıza toplayıbsınız. Bizə biraz da bu haqda danışardınız. Deməli, bu klubun gənc oxucular klubudur. Biz artıq bugün fəaliyyətə başladıq. Təbii ki, bura toplaşan gənclərin əksəriyyəti kitaba, ədəbiyyata marağı olanlardır. Və biz məmnuniyyətlə onların fikirlərini, ideyalarını almağa yəni hazırıq. Bizim məqsədlərimiz var, təbii ki, planlarımız da var. Məqsədlərimiz haqqında bunları qeyd edə bilərəm ki, yəni bizlər onları bir ədəbi tənqidçi kimi yetişdirmək, onlarda ədəbiyyata maraq oyatmaq, onların sağlam düşüncəli gənclər kimi fikir və ideya irəli sürmələrinə nail olmaq və onların bir də yaradıcı gənclərin yaradıcılıq qabiliyyətlərini və istedadlarını üzə çıxartmağı, yəni məqsədimiz budur. Biz bunları planlaşdırırıq. Zinət roman yazmaqla yanaşı şeirlərdə qələm alır. Sonda şeirindən bir parça deməyi unutmur. Deməli, mən ən çox romantik üslubda yazdığıma görə şeirlərimin demək olar ki, 90% sevgi haqqındadır. Düzdür, bəzi həyat haqqında da şeirlərim var. Lakin sevgi haqqında olduğuna görə qısa bir bənd demək istəyirəm. Sən başımın tacısan, qəlbimin sultanısan, al qırmızı qanımsan, bir sözlə həyatımsan. Süjeti hazırladı Almaz İbrahimova, Mehdi Məmmədov. Unikal insan, bir çox musiqi alətində mükəmməl ifa edə bilən dəyanət. Onu tanımağa tələsirəm, çünki o tütəyi burnunda ifa edir. Çox maraqlı tarixçəsi var. Əməkdaşımız Sabirə də təşəkkürlər. Gəncsənin bu dəfəki qəhrəmanı həm yaşıdlarından xüsusi bacarığına görə fərqlənir. Belə ki, qəhrəmanım nəfəs alətini burnunda ifa edir. O həm də müxtəlif zərb alətlərində, hətta qarmonda da ifa etməyi bacarır. Bax belə, bu da 4 alətdə ifa etməyi bacaran dəyanət. Bu dəyanət, danış görək necə oldu ki, yəni bu alətlərdə ifa etməyə başladın? Adətən hər hansı bir ifaçı bir alətdə ifa edir. Amma mən görürəm ki, burada 4 alət var. Əvvəla xoş gəlmisiniz, xoş gəldin deyirəm. Həvəs, evdə yəni musiqi, gözümün açıb musiqi görmüşəm, papam musiqi bir uzun illərdir, nağara ifaçısıdır. Evdə olub, yəni instrumentlər olub, qarmondu, zurnadı, malabandı, tütəydi, bunları görmüşəm. Həvəsim yarandı mənim də uşaq vaxtlarından, götürdüm qarmon ifa elədim,
Sonra nəfəs alətlərinə biraz istədim. Heç bir müəllimin olmadı. Yox, yox, müəllimim olmayıb. Qarmanda düzdür. Yəni bir balaca dərsçi müəllim. Ona da təşəkkürümü bildirirəm. Ancaq nəfəs alətlərində sırf heç müəllimim olmayıb. Şeydir, balabandı, zurnadır. Bunları yəni özüm. Bəs məsəl üçün evdə hər kimsə olub ki, yəni ifa etməyə bacarsın və sən ona baxaraq ilhamlanıb nəsə bu qərarı gəlmişsən. Atam, yəni musiqi olub, yəni hə, nağara ifaçısıdır. Ona baxmışam, yəni ondan həvəs doğub yəqin ki. Aha. Dəyanətin bir qeyri-adi xüsusiyyət də ondan ibarətdir ki, o burnu vasitəsilə həmən o nədir bu anadı, tütəyi ifa edə bilir. İndi göstərəcək təbii ki, amma bir ifalıq sonra olar. Olar, olar. Buyurun. Bəxtiyar hazırda tikinti sahəsində çalışsa da musiqinin həyatında mühüm rol oynadığını deyir. Qeyri-adi bacarığınızı göstərin. Mən də burnunuzu ifa edeyim. Danlamaq buyurun. Buyurun. Bu nə vaxt kəşf eləmişsiniz ki, yəni burnunda ifa edə bilirsiniz? Olar haradasa 5-6 yıl olar. 5-6 yıl. Sonda Bəxtiyarın müşayiəti altında Sarı Gəlin mahnısını ifa etdi. Necə alındı, buna siz qərar verin. Sabir Səfərov, İlkin Əlibəyov, Anar Muxtarov, Gənc Sən üçün. Qoşulanların, bizi izləyənlərin sayı günü-gündən artır. Çünki bizə qoşulmaq çox sadədir. Bunun üçün ekranın aşağı küncündə gördüyünüz ünvanlara yazırsınız və bizə müraciət edirsiniz. Beləcə bizim əməkdaşlarımız sizi tapırlar, çəkirlər və bütün Azərbaycan bir anda sizi tanıyır. Növbəti qonağımızı tanımağın vaxtıdır. Mənim fikrimcə, çox az adam Orxanın peşəsi ilə məşğul olar. Çünki bu çox çətindir. Afərin Arıçı Orxana, Coşqun və Məhərəmə də təşəkkürlər. Belə bir deyim var. Bal tutan barmağı arı sancar. Baldan, arıdan söz salmağımız təsadüfi deyil.
Çünki gəncənin bu dəfəki qəhrəmanı bəslədiyi arılar kimi zəhmətkəş bir gənc Orxan Hüseynovdur. O 1988-ci ildə Şabran rayonunun Baş Əmirxanlı kəndində doğulub. Orta məktəbi bitirdikdən sonra atası ilə birlikdə arıçılıq təsərrüfatında çalışıb. Arıçılıq sənətinin sirlərini də atasından öyrənib. Mən gözümü açandan həyatımızda 300 arı yeşiyi görmüşəm. İndi çoxalıb 400-500 olub arıların içinə girəndə. Bu səviyyədə tüllə olan könlək bu səviyyədə geyimli könləklə girəsən. Könləyi isə o insanın ağ olmalıdır. Ağ paltarı arı xoşlayır. Arıçının işi yaz fəslində daha çox olur. Bu zaman yeni beçələri yerləşdirmək, arı pətəklərini əlverişli məkana aparmaq lazımdır. Payızda isə həşəratları soyuqdan qorumaq üçün qabaqlayıcı tədbirlər görülməlidir. Bu işlər isə insandan zəhmət və əməksevərlik tələb edir. Amma bütün bunların bəhrəsi, bal ərsəyə gələndə əziyyət o qədər gözə çarpmır. Biz payız aylarında bu arılara baxırıq ki, görüm arının vəziyyəti nədir. Arı qoşunu qış aylarında, payız aylarında zəif olur. İndi biz baxdığımız arıların bütün barxanalarımızın qış olan işlərini, hazırlığını görmüşük. Bal olması və yaxud biti olmamaq üçün istiliyi hamısını qaydaya qoymuşuq. Qəhrəmanım deyir ki, çox qəribə olsa da, arı ailəsinin öz qanunları var. Pətəkdə dəmir nizam-intizam hökm sürür. Əsas səlahiyyət sahibi isə ana arı və ya şah arıdır. Arılar arasında iş bölgüsünü də o təyin edir. Hər bir pətəkdə işçi, keşikçi arılar olur. Həşəratlar arasında işsiz qalanı ola bilməz. Hansısa bir yeşik içində ana arı olmayanda, o arıda qoşun çoxalmır. O arının qoşunu yavaş-yavaş azalır içində. Niyə görə ki azalır? Ana arı ona yumurtalıqları içində yumurta qoymur, arı qoşunu çoxalmır. Hər yay aylarında gündə biz barxanaların içində fırlanırıq ki, onun şahı varmı, yoxsa hansı yaxşı bala qoyur, hansı niyə görə zəif bala qoyur. Vaxtının çox hissəsi arılara qulluqda keçdiyinə görə, Orxanın demək olar ki, istirahətə vaxt olmur. Amma o buna təəssüflənmir. Düşünür ki, təbiətlə harmoniyada yaşamağın özü elə istirahətdir. Coşkun Beydullayev, Məhərrəm Bağırov, Şabrandan gənsən verilişi üçün. ...28 yaşlı Elvin də artıq gənçən komandasındadır. İqtisadçı, şair, yazıcı, həm də cüzgi filmi çəkir. Hələ bu da son deyil, surətə baxaq. Xoş gördük Elvin, necəsən? Çox sağ olun, Allah razı olsun. Hər kəsi salamlayıram. Qarşıdan gələn Həmrəlik bayramı münasibəti ilə, yeni münasibəti ilə də bütün LTV-nin izləyicilərini bayram münasibəti ilə təbrik edir. Hamısına bu bayramda xoş gələcək, uzun ömür, firavanlıq və xoşbəxtlik arzulayıram. Çox sağ olun, təbriklərdən qoşuluruq. Həqiqətən də bayrama çox az günlər qalıb. Evində də belə deyək, bayram abu havası, əhval ruhiyyəsi var. Və bu bayram günlərində də istəyirdik ki, daha bir gənci təqdim edək gəncsən izləyicilərinə. Həm yazıcı şairsən, həm cizgi filmlər çəkirsən, senari müəllifisən, bildiyim qədərlə proqramistsən. Bütün bunlardan hissə-hissə danışacaq. İlk öncə ilə başlayaq yazdığın kitablardan. Orta məktəb dövründən başlamışam yazmağa. İlk kitabım ancaq 2008-ci ildə nəşr olundu. Hansı kitabdır? Həmin o rüyalar yaşadır məni. Bu ilk kitabımdır. 2008-ci ildə nəşrə verdik. 2009-cu ildə mənim də səmada bir ulduzum var. 2010-cu ildə mən dünyanı öz dünyamda yaşadım. Dalmışam xəyala yenə bu gecə. Həmin o rüyalar yaşadır məni. Gördüyüm yuxumu unudum necə, həmin o rüyalar yaşadır məni. Yenə öz gücünü göstərir zaman, gədanı tox edir alimi yalan. Ondansa qoy yatım dəyməyin aman, həmin o rüyalar yaşadır məni. Şairəm ilhamım aldatmaz məni, xeyir dənizində şər sürməz gəmi.
Məhəbbət salıbdı saçıma dəni. Həmin o rüyalar yaşadır məni. İndi hal-hazırda romanlar üzərində çalışıram. İki romanım var. Əgər qismət olarsa bu il istəyirəm ki, Xəyalpərəst Dedektiv romanını artıq nəşrə verim. Ondan sonraki ildə artıq Əlvida Həyat romanı. Onu yekunlaşdırmağa çalışacağım. Bir qədər də bu romandan danışaq. John Perlinin ruhları. Yəni ad Azərbaycan adına uyğun deyil. Nəylə qaynaqlanır bu? Mən şiirlərimi, poemalarımı Azərbaycandan yazıram sırf, yəni kənara çıxmıram. Yalnız romanlarım xarici ölkələrdən bəhs edir. Yəni, burada da John Perlinin ruhlarında da elə bir ki, əsər haqqında belə deyə bilərəm ki, John Perlin Amerikalı bir ruhdur. Bax, dedin ki, John Perli Amerikalı ruhdur. Yəni, Azərbaycanlı ruh yox idi ki, onun haqqında yazasan. Bir yazıcı üçün ən çətin bir məqam ola bilər ki, öz xalqının nümayəndəsini mənfi obraza birləşdirsin. O əsər qəhrəmanı əgər mənfidirsə, orada Azərbaycanla mən yazmaram. Azərbaycanlı var burada, o elə bir qəhrəman obrazında gedir. Bax, şeir kitablarımla tanış olduq, amma dediyin ki, cizgi filmi də çəkmişəm. Bu cizgi filmi haqda bir balaca məlumat ver. Nə haqdadır, neçə seriyadır, nə vaxt təqdim olunacaq? Cizgi filmi Banu və onun dostları adlanır. Bizim çəkdiyimiz ilk cizgi filmidir. Ümumilikdə 20 seriya nəzərdə tutulub. Cizgi filmin ümumiyyətlə hər hiss seriyası müxtəlif hadisələrdən bəhs edir. Yəni, bu haradasa sentyabr ayından nəzərdə tutulur efirə verilməsi. Bəs bu personajları necə təyin etdin? Yəni öz zövqün uyğundur yoxsa digər cizgi filmlərinə baxdın və gördün ki, hansısa personaja daha çox tələbat var və öz cizgi filmində də ondan istifadə etdin? Yoxsa tam yeni personajlardır? Personajlarda belədir ki, uşaqların zövqünə uyğun olan personajlar seçilib burada. Yəni tam şəkildə mükəmməlləşdirməmişik ki, yəni ki, bunu az yaşlı uşaqlar üçün nəzərdə tutulubdur. Həm də personajların biraz az yaşlı uşaqlar üçün nəzərdə tutulmağın da bir səbəbi var ki, bu bizim ilk cizgi filmimizdir. Yəni, birdən-birə böyük personajlarla başlamaq istəmədik. Cizgi filmin adı belədir, Banu və onun dostları. Ad, ssenari nəyə əsasən tərtib edildi? Elə bil ki, Banu və onun dostları ssenari də özümə aiddir, ssenari müəllifi də özümə. Sadəcə də Banu belədir ki, burada arı balasıdır. Hadisə meşədə baş verir. Bütün seriyalarda dəyişməyən budur. Və adları olduğu kimi 20 seriya ərzində bu bütün ssenaridə öz əksini tapır. Sadəcə olaraq hadisələrin dəyişməsi ssenari baxımından belədir ki, birində yaşıllığı qorumaq lazımdır, birində dostluğu gücləndirmək lazımdır. Kibrit çöpləri kreativ insanların əlinə düşərsə, möhtəşəm əsərlər yarana bilər. Bəs görəsən, Hüseyn Babazadənin bu işlə məşğul olmasının tarixi nə zamandan başlayır? Bu sualın cavabını bilmək istəyirsiniz? Bir neçə dəqiqənizi ayırın və bizə baxın. Sujetimin gənc qəhrəmanı Hüseyn Babazadədir. O, 1994-cü ildə Masallı rayonunda anadan olub. 2013-cü ildə məktəbi bitirib və hazırda mebel səxində usta işləyir. Hüseyn gözəl əl qabiliyyətinə malikdir. Belə ki, o, kibritlərdə maketlər hazırlayıb. Təxminən 4-5 il olar artıq bu işdən məşğul oluram. İlk dəfə bunu bir marketdə gördüm. Qız qalasını hazırlamışdılar. Kibrit çöplərindən idi. Baxdım, diqqətimi çəkdi, yaxınlaşdım. Maraqlandı bu, nədən hazırlayırsan, necə hazırlayırsan. Sonra gəldim, o ləvazımatların kibrit, klein, kardon və s. lazım olan şeylər alıb gətirdim. Başladım hazırlamağa. İlk dəfə bu qız qılasını hazırladım.
Sonra gördüm ki, yaxşı anılır, bacarığım var bu işdən. Sonra başladım digər əl işlərə hazırlamak. Gəmi, bayrağı və s. digər əl işlərim. Hamısı əksəriyyət elə kibrit çöplərindəndir. Hər hansı bir maketi neçə günə hazırlayırsınız? Hər maketi özünə, əziyyətinə görə, böyülün, həcminə görə dəyişir. Məsələn, bu qız qalasın bir ay ərzində hazırlamışam. Mən hər gün üstünə düşməlidir. Vaxt olduqca, gündə 2 saat, 3 saat vaxtım olduqca hazırlayıram. Təxminən 2 ay ərzində hazırlamışam. Yelkənləri adı kağızdandır, aşağızdan hazırlamışam. Xəttləri qələmlə çəkmişəm. Bunlar iplərdən istifadə edəmişəm, iplərdir. Aşağıları kibrit çöplərindəndir. Bunlar taxtadan istifadə edəmişəm. Taxta parıldamaq üçün üstündən lak çəkmişəm. Bu zəncirdir, bu lövbərin isə dəmir kəsib rəngləmişəm. Cəmiyə də masalladım, demişəm. Sosial şəbəkədə əl işlərimi görmüşlər, şəkillərin. Mən əlaqə saxladılar, gəldilər, baxdı, əl işlərimi bəyəndilər. İlk dəfə bir oteldə keçirdi sərgimiz. İlk dəfə onların sərgisində iştirak eləmişəm. Elə ilk birinci sərgim oldu. İkinci də isə turizm nəsləşində iştirak elədim tədbirdə. O da bir oteldə keçirilmişdi, mən dəvət almışdım. Üçüncü sərgim isə folklor festivalı oldu Masallıda. Ora dəvət almışdım, ora həmin sərgidə iştirak edirdim, hələ 3 sərgidə iştirak edirdim. Son əl işim isə 2 mərtəbəli ev maketidir. Onu təxminən bir 2 ay ərzində hazırlamışam. Balkonlu evdir, damı kibrit çöplərindən. Önü isə qabaq divarları isə adı ağ kağıza qələmlə rəngləyib, kərpiz olmasını eləyib yapıştırmışam. Balkonda stolumuzu, həyətində hovuzdur, hovuzu da kardondan hazırlayıb, boyayla rəngləmişəm. Həyətində isə yol kiçik daşlardan istifadə edəmişəm. Maketləri hazırlamaq uzun müddət və çox zəhmət tələb etdiyindən Hüseyn əl işlərini heç kimə hədiyyə etmir. Təəssüflər olsun ki, bizə də hədiyyə verməyə ürəyi gəlmədi. Bura gəlsən, bura gəngsən.